Merhem selam, akşamınız xeyir. Neşten'deki Rafael Hüseynov bizim hörmətli akademisyen haqqızda akşam görüşleri programda danışmaq istəyir, söz söylemek istəyir. İnan ki, ne kadar sevindim. Çünkü siz təsadüfi bir adam değilsiniz ve təsadüfi de seçilməmsiniz. Rafael müəllim tərifim verməyə gücüm çatmaz, sözüm çatmaz. Yaxşı filologdur, yaxşı alimdir. Yəni filologdur, həm dilçidir, həm ədəbiyyatçıdır, həm jurnalistdir, şərhçidir. Onun tərifim verməyə sözüm çatmaz. İnciməsin məndən. Necə desəm bilirəm ki, gücüm çatmır, çünki mən onu cavanlığından çox istəyirəm. Azərbaycan nitq mədəniyyətinin bəlkə əsasını qoyanlar, nə qədər danışsaq ki, nitq mədəniyyəti belə, dərslik belə, filan belə, ancaq canlı nitq mədəniyyəti Rafael müəllim timsalında görür ki, Azərbaycan dilini tənzimləyir, sıralayır, sığalayır. Da, nə ad verirsən, hansı metafor desən işlədə bilərəm, ancaq gücüm çatmır. Ancaq indi işləndə ki, Ağa müəllim sizin haqqınızda veriş açmaq istəyir, verişdə danışmaq istəyir. Əlbəttə məni çox sevindirir, çünki adətən bilirsiniz dostlarımız haqqında bir yuvarlaq yaşlarında biz yazırıq, bir iki xatırlayırıq, bir iki hər yuvarlaq rəqəmdə həyat bizə biraz şirin gönlür. Ağa müəllim, bu da həyatımızda bir, sizin həyatınızda bir yuvarlaq rəqəm 70. Ömür yolunun qəm yolçusuz qədəmlərin izini cığıra, cığırınız yola dönüb. Sözünüz fikir, fikriniz kəlam, kəlamınız işıq, işığınız ocaq, əməliniz çıraq olub. Bax, bir insan üçün xoşbəxtlik, zəngin, bir dəbdəbəli həyat sürmək o qədər, yəni bu belə bir həyat tərzi düzgün deyil. Ancaq insanlıq üçün nəciblik, kübarlıq ən gözəl keyfiyyətlərdir. Yəni bir övlad, avtandil kimi bir övladın olmasın, belə bir övlada sahib olmaq, əlbəttə bu çox yüksək bir mənəvi keyfiyyətdir ki, bu da sənin yaşam tərzindir. Mən səni tanıyandan bir insan kimi necə tanımışam? Gözü könlü tox, alnı açıq, üzü ağ, iddiasız, təmənnasız, sadə, mənalı həyatın ömründə yolu işıqlandırıb, zaman zaman həyatda ancaq sevinç verən idealın həqiqət bir də mərhəmət olub. Yəni bu fəlsəfi mənada mənən bir ruhən bir rahatlıqdır əslində sənin üçün. Mən səni belə tanımışam. Azərbaycançılıq ənlərinə sən həmişə sadiq olmuşsun. Kürdəmirdə, o isti səhrada, özün dediğin ki, təmiz və səfalı təbiətin qoyunda böyüyüb, boşu çatmışsan. Yeniyetməlik dövrünün ta Bakı ali təhsil almağa gəlinə də zəhmət dərslərin keçmişsən. Bu da sənin dərin bir mənəvi, yüksək insani keyfiyyətlər qazanmağına, gələcəkdə yetkin bir şəxsiyyət kimi formalaşmağına əlbəttə öz təsirini göstərib. Ən xoş günlərin Kürdəminin sevgisindən yorulub. Sənin təsadüf deyil ki, Ağa müəllim, təsadüf deyil ki, mən səni həmişə Kürdəmir Şunas adlandırmışam. Nəyə görə? Təkcə sən Kürdəmirin tarixini bilmirsən, yəni folklorunu bilmirsən, dialektlərini bilmirsən, təbiətini də, insanların da bir əlçim kimi əzbər bilirsən, əzbər tanıyırsan. Bu, böyük bir mənəvi keyfiyyətdir. Bu, Kürdəmirin tarixini Bakıda oturub Elmar Akademiyasının otaqlarında yazmaq olar. Ancaq sənə qədər yaza bilməzlər, isti yaza bilməzlər, ürəklə yaza bilməzlər. Sən çünki bunun daşına da bələsən, torpağına da bələsən, hər cizgisinə bələsən. Ağa müəllimlə məni bağlayan hər şeydən bəri bir ruh birliyidir. Ağa müəllim dostlarına münasibətdə çox səmimidir, təmənnasızdır. Nəfsini, heysiyyətini saxlamağı bacarır. O dostların heç vaxt bir əxlaq dərsi keçmir. Məsələn, mən onu tanıyandan heç vaxt görməmişəm ki, o kiməsə bir dərs keçsin, o belə olmaq lazım, elə olmaq heç vaxtmıdır. Əksinə, o özünün pak mənəviyyatı, yüksək mənəvi xüsusiyyətlərindən, ali məqamlarından hər kəs öz payını götürə bilir. Yəni, kamillik dövrünü yaşayır əslində. İdeya, fikri, duyğusu, qavrayışı, anlayışı, mühakimələrin o özüdür. Lakin ünvanları səndir, odur, bizdir, sizdir, onlardır. Bu insanın ovqatı, ahəngi, zəngindir, işıqla boldur. Onunla həmsöhbət olmaq intellektual özəlliklər bəxş edir. Yəni, gözəl hisslər keçirsən, xoş təəssüratlar yaşayırsan. O ancaq özünə bənziyir. Həmişə onu görəndə bir şey yadıma düşür. Ağa müəllim, göydən nə yağdı, yer qəbul etmədi, torpağa nə əkildi, cücərmədi, hansı dərd, hansı sıxıntı bitmədi, Allah dedin, o yetişmədi, pıçıltı ilə yalvardın, o eşitmədi, Rəbbim dedin, o buyur qulum demədi, göydən nə yağdı, qəbul etdin, torpağa nə əkdim, bitdi. Dünyanın sonunda təzim etdin, Allah sevgisini ürəyində bəslədin, ya Allah deyib xitab etdin, duaların, yalvarışların müstəcəb oldu, qarşılığını aldın, ağa müəllim, qəlbində ruhən rahatlıq, asudəlik tapdın, qohum, qardaş, dost, tanış içindən bir ad qazandın. O hər adama qismət deyir ki, bir söz dedilər, yaxşı kişidir.
Onun felsefesinin ışıkla dolu ilah bir doğmalığı var. Ömrü nurdur, ziyadır. İnsanlara, dostlarına verdiği değer ne adi meşguliyet ne de öteri bir hevestir. Hayatının nizamıdır. Sözüne, işine hemşe sadiktir. Menevi alemi sağlam bir insan obrazıdır. Heç kimi özünden incitmir. Əksinə, xoş və səmimi rəftarı, şirin dili ham ilə doğmalıq münasibəti yaradır. Bu çox bir mənəvi keyfiyyətdir, ağa mənim. Yaxşı ürək ən böyük xəzinədir. Hamiyə kömək etməkdə həmişə məmnunsan. Mehribanlıq sənin xislətindədir. Başqasını sevindirən insan həm də özü sevinir. Ağa müəllim, Allahın da səmimi istəyə.